Salam, Washington'da Amerikanın Səsinin televiziya studiyasından xoş gördük. Qarşınızda ekonomist proqramı ilə Əzizə Göyüşzadədir. Bugünkü verilişimizdə müzakirə olunacaq əsas mövzular. İstanbulda yeni havalimanının açılışı olub. Azərbaycan Mərkəzi Bankı uçot dərəcəsini azaldıb. Maliyyə məsələləri üzrə ekspert Samir Əliyev ilə müsahibə. Argentinada iqtisadi böhran səbəbi ilə insanlar artıq daha az ət yeyir. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan bazar ertəsi İstanbul yaxınlığında yeni 11,7 milyard dollar dəyərində havalimanının açılışında iştirak edib. Rəsmlər onun dünyanın ən işlək havalimanı olacağını deyir. Lakin bəzi ləngəmələr səbəbilə aeroport yanvar ayına dək tam fəaliyyət göstərməyəcək. Erdoğanın sözlərinə görə havalimanı hər il 90 milyon insana xidmət göstərəcək. Daha sonraki illərdə isə bu rəqəm 200 milyona çatacaq. Lakin ilk iki ay ərzində havalimanından Türkiyə daxilində, eləcə də Azərbaycan və Şimali Kiprə bir neçə uçuş üçün istifadə olunacaq. Bu isə havalimanı Erdoğanın 15 illik hakimiyyəti ərzində ölkə iqtisadiyyatında böyük artımlara səbəb olan inşaat sektorundakı inkişafın əsas nümunəsi olaraq önə çıxan rəsmlər üçün mənfi bir haldır. Açılış mərasimində çıxış edən Erdoğan deyib ki, havalimanına İstanbul Havalimanı adı veriləcək və bu, Türkiyənin qlobal iqtisadiyyatların inteqrasiyasındakı rolunu genişləndirəcək. Havalimanı işçilərin iş şəraiti və təhlükəsizlik standartlarına görə tənqid olunub. Fevral ayında Əmək Nazirliyi bildirib ki, 2015-ci ildə tikinti işləri başlayandan bəri 27 işçi həyatını itirib. Ötən ay isə polis yüzlərlə etiraz edən işçini həbs edib. Sabiq Nəqliyyat Naziri Ahmet Arslan Avropanın 5 ən işlək havalimanından biri olan İstanbul Atatürk Havalimanının uçan bütün reyslərin 48 saat ərzində yeni havalimanı ötürəcəyini demişdi. Lakin indi Türkiyə Hava Yolları bildirir ki, hələ ki havalimanında yalnız Ankara, İzmir və Antalya'ya, eləcə də Kipr və Azərbaycana olan beynəlxalq reyslər xidmət göstərəcək. Digər reyslər isə ilin sonuna dək Atatürk Havalimanına uçmağa davam edəcək. Əməliyyatla yeni havalimanı keçiriləndən sonra Atatürk Havalimanında komersiya uçuşları dayandırılacaq. Lakin o, aeroport statusunu qoruyub saxlayacaq və aviasiya sərgiləri üçün istifadə olunacaq. Oktyabrın 30-da Azərbaycan Mərkəzi Bankının idarə heyəti uçot dərəcəsinin 10%-dən 9,75%-ə endirilməsi barədə qərar qəbul edib. Bu barədə Mərkəzi Bankın sədri Elman Rüstəmov mətbuat konfransında bildirib. O qeyd edib ki, faiz dəhlizinin uçot dərəcəsinə nisbətən yuxarı və aşağı həddi 2% təyin edilib. Mövzunu müzakirə etmək üçün maliyyə məsələləri üzrə ekspert Samir Əliyev ilə danışmışıq. Onunla müsahibəni təqdim edirik. Samir Bey, Mərkəzi Bank uçot dərəcəsini 10%-dən 9,75%-ə indirib. Uçot dərəcəsi nədir və bunun Azərbaycan vətəndaşının rifahına təsirləri nədən ibarətdir? Uçot dərəcəsi ümumən götürdükdə mərkəzləşdirilmiş kredit hesab olunur. Yəni, sadə dildə desək, Mərkəzi Bank tərəfindən komersiya banklarına verilən kreditlərin orta faiz dərəcəsidir. Və bu faiz dərəcəsi, belə deyək, ölkədəki iqtisadi vəziyyətə, makroiqtisadi sabitliyə əsasən artırıla və azaldıla bilər. Yəni, bir qayda olaraq, əgər ölkədə yüksək inflyasiya səviyyəsi varsa, bu halda uçot dərəcələri qaldırılır və bununla da bu resurslar məhdudlaşdırılır və iqtisadi aktivlik zəiflədilir. Yox, əgər iqtisadi aktivlik zəifdirsə, inflyasiya səviyyəsi aşağıdırsa və ölkədə iqtisadi inkişafı təmin etmək lazımdırsa, bu halda uçot dərəcələri aşağı salınır, indirilir və bu deməkdir ki, uçot dərəcələrinin aşağı salınması bankların aktiv kreditləşməsinə, bu da öz növbəsində isə banklar tərəfindən sahibkarların aktiv kreditləşməsinə gətirib çıxarır. Bu baxımdan uçot dərəcəsini Mərkəzi Bank tənzimləyir, yəni bu dünyada bütün mərkəz banklar tərəfindən analoji addımlar atılır. Samir bəy, cari il 15%-lik uçot dərəcəsi ilə başlayıb və artıq 9,75%-ə də düşüb. Azərbaycandakı iqtisadi reallığı nəzərə aldıqda bu il uçot dərəcələrinin azaldılmasının səbəbini nə ilə izah edərdiniz? Diqqət yetirsəniz, devalvasiya ərəfəsində Azərbaycanda uçot dərəcəsi 3% idi və devalvasiya 2015-ci ildə baş verməyinə baxmayaraq bizdə bir də 2016-cı ildə uçot dərəcələri qaldırdıq. Bu ki, biz müqayisə eləsək, tutaq ki, Rusiya ilə. Rusiyada bu addım daha tez atıldı, uçot dərəcələri qaldırıldı. Bizdə bu çox gec addım atıldı və
tədricən mərhələlərlə uçot dərəcəsi qaldırılaraq 15%-ə çatdırıldı. Və sonradan müəyyən bir sabitlik yarandığından yenidən əks proses getdi və uçot dərəcələri aşağı salmağa başladı. Və nəhayət sonuncu dəfə yəni 9 bu gün 10%-dən 9,75%-ə qədər endirildi. Uçot dərəcələri bir qayda olaraq Azərbaycanda belə deyək, ya 1% və ya 2% bəndi endirilir. Mən deyərdim ki, bəlkə də bu ilk dəfədir ki, belə bir kiçik həcmdə bu sanki ABŞ-ın Fed tərəfindən uçot dərəcələrinin aşağı salınıb belə deyək, qaldırılması səviyyəsindədir. Çox təəssüf ki, Azərbaycanın uçot dərəcələri ölkə iqtisadiyyatında bir o qədər də əhəmiyyəti yoxdur digər ölkələrdə olduğu kimi. Misal üçün, 2008-2009-cu ildə dünyada qalba böhran olanda, yəni həmin dövrdə də manata təzyiqlər artdı və həmin ərəfədə Mərkəz Bank uçot dərəcələrini misal üçün aşağı saldı, 15%-dən 2%-ə qədər dəyişdi mərhələlərlə. Yəni, belə baxanda 7,5 dəfə azaldılma baş verdi. Ancaq bu, kredit faizlərinə təsir etmədi. Siz qeyd etdiniz ki, nəzəri cəhətdən uçot dərəcəsinin azaldılması kredit faizlərinin də azaldılmasına gətirib çıxarmalıdır. Bəs Azərbaycanda uçot dərəcəsinin azaldılması kredit faizlərinə hər hansı bir təsiri olurmu? Olursa, bu vətəndaşların və ya bizneslərin banklardan daha çox kredit almalarına gətirib çıxarırmı? Mən düşünürəm ki, Azərbaycanda uçot dərəcələrinin iqtisadiyyatda təsir etməməsinin əsas səbəbi odur ki, bankların kredit portfelində mərkəzləşdirilmiş kreditlər, yəni Mərkəzi Bank tərəfindən ayrılmış kreditlərin payı çox azdır. Kreditlərin faiz dərəcəsinə əmanətlərin faiz dərəcəsi təsir göstərir. Yəni, təsəvvür edin ki, əgər ölkədə manatla əmanətin faiz dərəcəsi illik 14-15%-dirsə, verilən kreditin də faiz dərəcəsi ən azı 20%-ə yüksək olmalıdır. Bu amil, yəni resursların baha olması kredit vermək üçün, resursların baha olması sonda ona gətirib çıxarır ki, verilən kreditlər də bahadır. Mərkəzləşmiş kreditlər, belə deyək, əmanətlərdən fərqli olaraq bizdə aşağıdır. Yəni, bugünkü dəyişikliyi nəzərə alsaq, 9,75% olur. Bu isə bankların daha ucuz resurs əldə etməyi çıxara bilər. Amma bizim qanunvericilikdə də mərkəzləşdirilmiş kredit heç də hər bir bank götürə bilməz. Yəni, bunun üçün müəyyən şərtlər var ki, və bu şərtlərə cavab verməlidir. Və görünür, bu şərtlərə cavab verməmək nəticəsidir ki, və eyni zamanda bu kreditləri az bir bank əldə edə bilir və bunun nəticəsidir ki, ümumən uçot dərəcəsinin dəyişməsi kredit faizinə heç bir dəyişiklik göstərmir. Reuters xəbər agentliyi Malatya sənayesi ilə bağlı araşdırmasının, eləcə də istehlakçılar, qəssablar və heyvandarlıq təsərrüfatı ilə məşğul olan insanlarla apardığı müsahibələrdən sonra belə bir nəticəyə gəlib ki, Argentinada orta sinif ailələrin masalarında mal ətinə artıq daha az rast gəlmək olur. Çünki ölkə getdikcə daha da dərin iqtisadi böhrana doğru irəliləyir. Argentinalıların əksəriyyəti kimi 36 yaşlı stüardessə Sabrina Poza da həftədə bir neçə dəfə ət yeyirdi. Lakin aprel ayından bəri artan inflasiya və Argentinanın valyutası olan pesonun çökməsi səbəbilə o, öz pəhrizində dəyişiklik etməyə məcbur olub. Əvvəllər həftədə bəlkə də bir dəfə ət bişirərdim, amma indi artıq ət bişirmirəm. Toyuq daha ucuz olduğu üçün toyuq bişirirəm. Mal ətindən istehlakın azalması bu ilin axırı 44%-ə çatacağı gözlənilən inflasiya nəticəsində Argentinalıların alıcı qabiliyyətlərinin azaldılmasının ən bariz nümunəsidir. Sorğuda iştirak edən Argentinalılar deyib ki, onların əvvəlki qədər mal əti yeməyə imkanları yoxdur və tez-tez mal əti yerinə daha ucuz toyuq əti və makaron yeyirlər. Qəssablar Reuters-ə bildirib ki, son bir neçə ayda mal əti satışlarında kəskin azalma müşahidə olunur. Daxili istehlakçılardan asılı olan fermerlər isə deyib ki, onlar Argentinada mal ətinin əsas xarici alıcıları olan Rusiya və Çinə artan ixrac səbəbi ilə hələ də ayaqdadırlar. Argentinalılar son 60 ildə ət istehlakını yavaş-yavaş azaltsa da, onlar bütün dünyada ən çox ət yeyən millətlər arasındadır. Lakin sentyabr ayında ölkənin mal əti sənayesi palatası SICRA-nın yaydığı statistikada yeni reallığın üstü açılıb. Belə ki, həmin ay ortalama illik ət istehlakı adam başına 49 kg inib. Bu isə bir ay öncə ilə müqayisədə təxminən 17% azdır.
Ən mühüm isə odur ki, bu, son 60 ildə qeyd alınan ən aşağı malati istehlakı göstəricisidir. İqtisadi Əməkdaşlıq və İnkişaf Təşkilatının verdiyi məlumata görə, ötən il Argentinalılar dünya boyu ən çox ət istehlak edən ölkələr siyahısının başında idi. Steklərdən tutmuş saçlərə kimi ölkənin məşhur yüksək keyfiyyətli mal ətindən hazırlanan məhsulları kafe və restoranların menyularında yer alırdı. Lakin təkcə sentyabr ayında ətin qiyməti avqust ayı ilə müqayisədə 9% artıb. Mal əti isə bir il öncə ilə müqayisədə 39% bahalaşıb. La gente me venía, me compraba, ponele un kilo algo que era... Əvvəllər insanlar 1 kilo və ya daha çox ət alırdı. İndi isə 30-40% azalma var. Onlar artıq yarım kilo alırlar. Un bife, una milanesa, no te compran en cantidad. İstehlakda kəskin azalma 2017-ci ilin sonundan 2018-ci ilin ortalarına dək son 10 illərin ən böyük quraqlığı səbəbilə çətinliklərlə üzləşən Argentinanın ət sənayesinə böyük zərbədir. Ekonomist verilişində bugünlük bu qədər. Gələn həftə iqtisadi xəbərlərlə yenidən qarşınızda olacaq. O zaman dək siz bizi Amerikanın səsi.org-da izləməyi unutmayın. Sağ olun, salamat qalın.